Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin rəisi general-polkovnik Elçin Quliyevin müvafiq əmrinin əsasən judoçumuz Rüstəm Oruzov və karateçimiz Fəridə Əbiyevanın rütbələri artırılıb. Oruzova baş leytenant, Əbiyeva isə kapitan rütbəsi verilib. Onların hər ikisinə Sərhədçi İdman Olimpiya Mərkəzinin rəisi polkovnik Elşan Mirzəyev və mərkəzin rəisinin müavini, idman bölməsinin rəisi polkovnik leytinant Firdovsi Umudov tərəfindən rütbələr təqdim olunub. Xatırdakı ki, bir müddət əvvəl digər judoçumuz Nica Çıxəlizadə Dövlət Sərhəd Xidmətinin mayor rütbəsi verilmişdi.